Elçi bəy hakimiyyətinin daxilində olan Rusiyanın adamları vasitəsilə məni xan kəndinə qoymadılar getməyə, məni qaldırdılar ki, gedin dəhlizi bağlı. Və dəhlizə gedib çatanda da 15 gün atəşkəsə imza attılar. Ağdərəni boş buraxıb geri qayıtınız, qoşunlarınızı geri çəkin. O vaxt ki, iqtidar məni vurmaq üçün belə bir hərəkət ediblər. Məni vurursan, vur məni çəkməm. Bu mənim əsgərlərim döydü, Azərbaycan xalqının evlatlarıydı. Həmin vaxtı sizi niyə vurmalıydı? Yəni siz prezident Qarabağ nümayəndəsi idi. Siz başqa bir mən nə görə deyirəm? 4-cü günə gedib çıxıb. Çardı idi məni kirmişcə özüm istefamı verirdim ki, mən bu təxribatda iştirak eləmirəm quşucun əməliyyatında.